Hörmətli kanal 13 izləyiciləri, hal-hazırda biz Ələt yolundayıq. Ələt yolunun istiqamətinə rayona gedən yolda uzunluğu 6 kilometrdən daha uzun xaç var. Gördüyümüz kimi maşınlar artıq digər yollardan getməyə, quruntavoy yollardan, yəni 6 maşınlar quruntavoy yollardan getməyə başlayır və yan cinahla hərəkət olduğuna görə çox böyük toz qalıqları var. Bax, gördüyümüz kimi hal-hazırda burada demək olar ki, bu yüzdən 2 kilometr, kilometr yarım, 2 kilometr tıxac və o istiqamətdə isə 3 kilometrə yaxın tıxac var. Ümumilikdə tıxacın uzunluğu 5 kilometrdən çoxdur. Bununla da 2 gün karantin rejimi olmağına görə insanların çoxu artıq rayonlara getməyə başlayıbdır. Mən təxminən sizə bu vəziyyət çəkdi göstərəcəm. Gördüyünüz kimi Bakıya gələn istiqamətdə o qədər tıxac yoxdur. Ancaq rayona gedən istiqamət isə tam olaraq tıxacdır. Artıq tıxacın uzunluğu demək olar ki 5 kilometrdən daha bir qədər də çoxdur. Bu yəqin ki sıx karantin rejimində yoxlamalardan asılıdır. Neçə vaxtı qalmışsınız? 2 saat. Nə düşünürsünüz? Qarşıda sıx karantin rejimi yoxlamasıdır, ona görə mi probkadır? Belə olar da, karantinə görə olar da. Başqa nə görə? Sıx yoxlamadır, ona görədir. Qabağı görə bilmədik. 1 saata yaxındır ki, belə. Saatdan da çoxdur. Ki, buradasın. Hə, burada yox. Maşınlar dağılır, köhnə maşınlardır, Allahım olsun. Nə düşünürsünüz? Qızdırır mı maşın? Qızdırır, dedim köhnə maşındadır. Məndən dalda neçə sıx alıb oturub orada, iki ortasında. Gördüm, yol boyu gəldikcə qızdırırdılar maşınlar. Gördüyünüz kimi... Allah kömək olsun valla bu ölkənin. Allah kömək olsun. Bir çox avtomobillər artıq qızdırdığına görə gördüyünüz kimi yolun sol cinayə istiqamətində maşınlarını saxlayıblar. Görürsünüz, yəni bu uzunluq demək olar ki 2-3 kilometr bu hissədədir. Hər dəqiqə artır tıxacın uzunluğu və bu istiqamətdə isə ondan da, yəni haradasa burdan az petrolun yanında 4 kilometr, artır 7 kilometrə yaxın bu tıxacın uzunluğu var.